Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Şəbnəm Tovuzlu ilk dəfə həyat yoldaşının fotosunu paylaşıb. Axşam az xəbər verir ki, şəkildə ifacının oğlu Əli də yer alıb. Şəbnəm Instagramda yerləşdirdiyi şəkilə görəsən Əli atası ilə nə danışır, şərhini yazıb. Qeyd edək ki, Şəbnəmin ilk nikahından Günel adlı qız övladı var.